Ümumi təhsilin hər hansı səviyyəsini vaxtından əvvəl bitirmək istəyən istedadlı şagirdlər üçün eksternat qaydasında imtahanlar keçirilir. Bakı şəhər üzrə təhsil idarəsindən verilən xəbərə görə eksternat imtahanları bugün və sabah paytaxtdakı 220 nömrəli məktəb liseydə təşkil olunacaq. Eksternat imtahanlarının nəticələri Bakı şəhər təhsil idarəsi tərəfindən yaradılan komissiya tərəfindən 5 ballıq şkala ilə qiymətləndiriləcək.